Bu barədə İranın təlim-tərbiyə nazirinin xarici ölkələrdə fəaliyyət göstərən İran məktəbləri və beynəlxalq əlaqələr üzrə müavini Əli Hüseyni açıqlama verib. O, bunu İranla Birləşmiş Ərəb Əmirlikləri arasında siyasi əlaqələrin soyulması ilə əlaqələndirsə də, İran məktəblərinin fəaliyyətinə xitam verilməsi, onlarda aparılan bir sıra qanunsuz tikinti işləri və həmin məktəblərin Birləşmiş Ərəb Əmirliklərində dini ekstremizmi təbliğ etməsi və digər qanunsuz fəaliyyəti ilə əlaqələndirilir. Bildirilir ki, həmin məktəblərdə 1500 İranlı və Əfqanistanlı şagird təhsil alırmış. Əbu Dabi və Şarca rəsmiləri məsələ ilə bağlı hər hansı bir rəsmi bəyanat səsləndirməyib.